Bir hoşbeht sabah için bitirgedir bu ömür. Ne gidenler kayıdır, ne zaman geri dönür. Biri kibrit yandırır, biri ocak söndürür. Bir hasta otağında sonuncu ümit ölür. Bacaranlar yaşayır, düşünenler gözləyir. Hər düşünən bacarmır, hər bacaran yaşamır. Kiminsə yaşadığı əyləncəli şən həyat, kiminsə vicdanına, mənliyinə ağrı gəlir. Dünən gələn dünya, indi bizə dar gəlir. Bugünün arzusuyla, sabahın gerçəyiylə hər günü bitiririk. Biz ki heç yaşamırıq. Dünyada günah yığıb, biraz vaxt itiririk.